Qonşu İranda prezident seçkiləri xeyli önəmli bir hadisədir. Düzdür, əlbəttə ki, real olaraq İranın lideri seçilmir. İranın real lideri, dünya miqyasında, məsələn, ölkələrdə prezidentin olduğu səlahiyyətlər İranda ali dini rəhbərdədir, Xamneyidə. Amma hesab eləyək ki, İran prezidenti də xalq tərəfindən seçilən baş nazirdir. Yəni, bu da önəmli bir vəziyyətdir. Və nəzərə alanda ki, İranın ali dini liderinin də 85 yaşı var. Deməli, xalq tərəfindən seçilən ikinci şəxs kifayət qədər önəmli bir vəzifədir. Ona görə onu küçümsəmək də lazım deyil. Çünki mən görürəm ki, belə rəylər də var ki, onsuz da prezident seçkiləri İranda heç nəyi dəyişmir. Bu gün dəyişmir bəlkə də, amma sabah dəyişə bilər. Ona görə də İrandakı seçkilər kifayət qədər önəmli seçkilərdir. Və bunu da qəbul etmək lazımdır ki, İranda son illərdə baş verən o ağır represiyalar, hansı ki, yüzlərlə insanın ölümünə səbəb olub, hökumətin daxilindəki o islahatçı qrupun tamamilə iflas etməsinə gətirib çıxardı. Onlara baxmayaraq, İran rəhbərliyi elə bir çevik manevr elədi ki, bu seçkilərə müəyyən bir seçki intriqası gətirə bildi. Yəni, mən bizim izləyiciləri yadına salmaq istəyirəm ki, məsələn, sonuncu parlament seçkilərinə İran seçicilərinin 40%-i qatılıb. Hökumətin dediyinə görə. İndi müstəqil şəxsçilər deyirlər ki, əslində bəlkə də 20% həddində olub bu iştirak. Amma hətta hökumətin etiraf elədiyi bu 40% iştirak da çox aşağı rəqəmdir. Və bu əslində rejimin, belə deyək, onun xalq tərəfindən etimadını sarsılmış göstərir. Onun legitimliyini şübhə altına alır. İndi İran rəhbərliyi elə bir addım attı ki, bu seçkilər müəyyən bir maraq yaratdı. Necə oldu bu? Gözlənilmədiyi halda islahatçılardan bir nəfər, deməli, qəbul edildi prezidentliyə namizəd kimi. Demək, həmin namizədin müəyyən edilməsi ilə artıq bu seçkilərə müəyyən bir siyasi intriqa gəldi. Həmin namizəd azərbaycanlıdır, Pezeşkiyan, Məsud Pezeşkiyan. Bu, azərbaycanlıdır, etnik olaraq, etnik türkdür və bunu danmayan bir adamdır. Yəni, orada İran siyasətində Azərbaycan kökənli adamlar çoxdur. Amma onların bir çoxsu assimilasiya olunublar və heç, belə deyək, etnik kimliklərini ifadə eləmirlər. Amma Məsud bəy faktiki olaraq özünün azərbaycanlı türkü olmasını nəinki gizlətmir, fürsət düşən kimi ifadə edir. Hər fürsətdə Şəhriyardan şeirlər oxuyur. Mən öz səhifəmdə paylaşmışdım, Təbrizdəki seçki mitingində Azərbaycan mahnısını səsləndirib. Yəni, deməli, bu Məsud bəyin, Pezeşkiyanın seçkilərə qatılmağı İran seçkilərinə əlavə bir rəng gətirir. Bir tərəfdən islahatçılar bu prosesdə yenidən elə bil ki, formalaşıblar. Onlar darmadağın edilmişdilər. Bu, dediyim kimi, son represiyalardan sonra onları müxtəlif dövlət orqanlarında da darmadağın eləmişdilər və ümumiyyətlə, onların bu seçkiyə qatılacağı da gözlənilmirdi. Amma belə bir şəxsin, keçmiş səhiyyə naziridir Məsud Pezeşkiyan, onun islahatçı qanaddan namizəd kimi seçkiyə buraxılması bir tərəfdən həmin o İran rejim daxili islahatçıların, burada söhbət rejimi qəbul edən qüvvələrdən gedir. Rejimi qəbul edəməyənlər seçkiləri baykot edirlər. O başqa söhbətdir. O radikal, belə deyək də, müxalif mövqeydə olanlar. Amma İranda qəribə bir sistem var ki, rejimi qəbul edənlərin öz daxilində rəqabət imkanı var. Yəni, Azərbaycandakı seçkilər kimi deyil. Və indi namizədlərin əksəriyyəti mühafizəkar mövqeydə olsalar da bir nəfər də islahatçı var. Deməli, İndi İrandakı seçkilərdə həm islahatçı, mühafizəkar qarşı durması yaşanır. Deməli, İranda sərt xəttin, vaxtilə rəisinin apardığı sərt xəttin tərəfdarları var və vaxtilə Ruhaninin apardığı, deməli, islahatçı xəttin də indi tərəfdarları var. Zərifi, keçmiş xarici işlər naziri Zərifi özünə müşavir götürüb, Məsud Pezeşkiyan. Və bununla o mesajı verib ki, həmin o qərblə anlaşma xəttini bərpa edəcək. Və Məsud Pezeşkiyanın verdiyi xarici siyasətlə bağlı açıqlamalar son dərəcə dünyanın diqqətini cəlb edir. Yəni, təsəvvür edin, İran kimi bir ölkədə, rejim olan bir ölkədə, dini bir rejim var. Amma seçki qabağı debatlarda Məsud Pezeşkiyan açıq şəkildə deyir ki, indi aparılan siyasət səhvdir. Dünyada heç bir ölkə dünya ilə konfrontasiyaya gedərək, dünyanın elm, texnologiya, sərmayə mərkəzləri ilə qarşı durmaya gedərək inkişaf edə bilməyib. Səbir edirsiniz, bunu İran televiziyasında prezidentliyə namizəd
Açıq ifadə edir. Açıq ifadə edir ki, biz Rusiya və ABŞ-la siyasətimizə yenidən baxmalıyıq. Necə? Yəni, ABŞ və Avropa ilə diyaloq yaratmalıyıq, Rusiyanın kölgəsi olmaqdan da çıxmalıyıq. Təsəvvür edirsiniz, ona görə də təsadüfi deyil ki, Putin İranla deməli, nəzərdə tutulan sazişlərin imzalanmasını seçkidən sonra ertələyib. Yəni, Pezeşkiyanın seçilməsi Rusiya-İran münasibətlərində ciddi dəyişiklik yarada bilər. Düzdür, indi əlbəttə ki, dini lider həll edir bu məsələlərin hamısını. Xamneyi hakimiyyətdədirsə, o həll edir məsələni. İndi mən bu məsələni başqa bir tərəfini açmaq istəyirəm, əziz həmvətənlər. Əgər bu seçkilərdə, deməli, İranı çox ciddi təhdidlər gözləyir bu seçkilərdən sonra. Bir, əvvəlcə bunu deyim, sonra deyərəm ki, Xamneyinin planları nə ola bilər? İran böyük müharibəyə cəlb ola bilər. Əlbəttə ki, belə bir təhlükə əvvəl çox ciddi olduğu İsrail-Həmas savaşı başlayanda. Sonra bu ilin aprelində İranla İsrailin bir-birlərinə raket hücumları olanda. İran rəhbərliyi də, ABŞ rəhbərliyi də təmkinli davrandılar, İranı böyük savaşdan yayındırdılar. Amma iki dənə İranın başının üzərində həll olunmamış məsələ qalır. Biri İsraillə Hizbullahın arasında olacaq qarşıdurmadır. Yəni o qarşıdurma belədir ki, hər an təhdid çəkilə bilər. İsrail deməli Hizbullahın komandirlərindən birini öldürür. Hizbullah İsrailin şimalına çoxlu sayda raketlər atır və hər an İsrail və Hizbullah arasında böyük bir savaş başlaya bilər və bu savaşdan İranın kənarda qalması çox çətin olar. Çünki belə təsəvvür edin ki, Həmas bir başqa idi. Həmasın çoxsaylı ərəb dostları vardı. Həmas harada otururdu? İranda oturmurdu ki. Həmasın liderləri Qətərdə oturur, Həmasın ərəb müttəfiqləri çoxdur, Türkiyə ilə çox yaxşı əlaqələri var. O müttəfiqlərin sırasında biri də İrandır. Amma Hizbullah elə təsəvvür edin ki, İranın bir ordusudur, müəyyən bir korpusdur. O inqilab keşikçilərinin bir vuran əlidir. Və Hizbullahın savaşa cəlb olunmağından sonra İranı böyük savaşdan qorumaq çox çətin olar. Bax, bu təhlükə bir. İkinci, İran indi o beynəlxalq razılaşmanı artıq saya salmır və nüvə silahına doğru addımlar atır. Amma dünya da bu işi, belə deyək, yığıb bir tənada qoymuyor. Dünya birliyinin bugün siyasi iradəsi var ki, İranın nüvə silahı yaratmasına imkan verməsin. Yəni, bu gedişat bir gün partlamaya səbəb ola bilər. Əlbəttə ki, indi ABŞ seçkilər ərəfəsindədir və ona görə də ABŞ çalışdı ki, bu proses uzansın. Amma seçkilərdən sonra fərq eləməz Biden seçiləcək, yoxsa Trump, yoxsa başqa bir şəxs, onlar da mümkündür, hələ seçkiyə çox qalıb. Amma hansısa yaxın gələcəkdə İranın nüvə problemi ilə bağlı böyük bir qlobal müharibəyə cəlb olunma ehtimalı da var. Və İsraillə aprel ayındakı o belə deyək, kənardan danışılmış oyuna oxşayan o atışma göstərdi ki, İranın ola bilər ki, sistem daxilən güclüdür, müəyyən bir elita daxilində bəlkə də birlik var, İran üzrə özümü mütəxəssis saymıram açıqa, amma texnoloji baxımından bu ölkə geridə qalıb. Bugün hərbin vəziyyətini texnolojiya müəyyənləşdirir və əgər İran öz prezidentini belə 40 ilin vertolyotunda səyahətə göndərmişdirsə, səfərə göndərmişdirsə, və atdığı raketlər, uçurduğu pualar gedib İsrailə çata bilmədisə, heç bir zərər vermədisə, yüzlərlə, 300-ə qədər. Deməli, İranın texnologiya ilə bağlı yumşaq desə ciddi problemləri var. Və İranı rəhbərlik edən adamlar da elə belə adamlar deyirlər. Elə belə adamlar 45 il bir qapalı sistemi yaşada bilməzlər. Amerika kimi fövqəl dövlətlə konfrontasiya şəraitində. Onlar da başa düşürlər ki, yaxşı bu İsraillə birinci savaş təhlükəsi addadır. Bəs ikinci Hizbullahla bağlı problem çıxacaq, üçüncü nüvə silahı ilə bağlı problem çıxacaq və İran da böyük müharibəyə hazır deyil. Böyük müharibə İranın məğlubiyyəti ilə nəticələnəcək. Biz ümumiyyətlə istənilən halda qonşuluğumuzda böyük müharibə olmağını istəmirik. Əhalinin 40%-ə qədər vilayətinin deyilinə görə vaxtı ilə türk kökənli insanlardır, çoxsu Azərbaycan türküdür, deməli İran əhalisinin. Ümumiyyətlə qonşumuzdur, biz orada böyük bir müharibə olmağını istəmirik. Amma bizdən aslında çox şey yoxdur. Ona görə də görünür, İranı rəhbərlik eləyənlər bunları düşünürlər və mən Məsud Pezeşkiyanın çıxışlarına baxanda belə bir xətti düşündüm ki, ola bilər ki, hal-hazırda İrana rəhbərlik eləyən, deməli, ali dini lider istəsə, baxın,
Seçkilərin nəticələrini hələ mən bilmirəm. Seçkilərin nəticələrinə görə, əgər Pezeşkiyan seçilməyəsinə imkan veriləcəksə, bu o demək olacaq ki, İranı rəhbərliyə eləyən real şəxs, Əli Xamneyi, İranı o böyük qlobal qarşıdurmadan yayındırmaqdan ötürü, yəni bir var təslimiyyət olsun, təslimiyyət olmasın, amma islahatçı bir adam gəlsin İrana rəhbərliyə eləsin və o islahatçı gedib danışıqlar yolu ilə İranı bu gözlənilən qlobal təhlükədən çıxarsın. Bu çox yeri gəlmişən ağıllı bir gediş olar. Əgər bunu eləsələr, əgər Məhsud bəyi hakimiyyətə buraxsalar, mən bilirəm ki, əlbəttə ki, İranda indi o qərb demokratiyası yoxdur ki, hər şey qutuda həll olunsun. Orada əlbəttə ki, Xamneyi, yaxın çevrəsi, inqilab keşikçiləri, orada müəyyən institutlar var, onlar həll edirlər ki, kimi buraxsınlar prezident deyə. Əgər o islahatçı, Azərbaycan kökənli, Məhsud Pezeşkiyan buraxılsa prezident deyə, deməli bu, Qərblə qlobal konfrontasiyadan İranı yayındırmaq və İranı Rusiyanın batan gəmisindən xilas eləmək istiqamətində atılmış addım olacaq. Yox əgər, mühafizəkarlar qalib gəlsə, İrandakı indi sərt xətt tərəfdarlarından birinin seçkisi təmin edilsə, o halda təəssüf ki, həmin o mühafizəkar kurs İranı o böyük qarşıdurmaya aparıb çıxara bilər. Bu bizim üçün də, İran vətəndaşları üçün də arzu olunmaz senaridir, amma əlbəttə ki, seçim onlarındır. Mən İran seçkilərinin bir məqamına da toxunmaq istəyirəm. Deməli, o real nəticədən asılı olmayaraq, real nəticəsi, yəni islahatçıların namizədi olan, keçmiş səhiyyə naziri, Məhsud Pezeşkiyan seçilib-seçilməməklə asılı olmayaraq, artıq onun namizəd olmağının özü İranda iki mühüm dəyişikliyə səbəb oldu. Artıq. Baxın, nəticələr deyirəm ki, hələ mənə aydın deyil. Deməli, nəticələri bəlkə də siz bu proqrama baxanda bilmiş olacaqsınız. Amma hətta o seçilməsə belə, seçilsə nə olacaq mən dedim. Seçilməsə belə, bu İran üçün iki progressiv addım atmış oldu artıq. Biri ondan ibarətdir ki, uzun illərdən sonra demoralizə olunmuş, pərən-pərən düşmüş, islahatçı cinah yenidən səfərbər olundu Məhsud bəyin ətrafında. İki, İranın siyasi gündəminə Azərbaycan türkləri faktoru gəldi. Yəni, bu barədə İranda danışmaq o qədər də dəb deyildi. Bir daha deyirəm, indi bu saat ali dini lider də kökən etibarilə Azərbaycan türküdür. İranda çoxlu baş nazirlər olub Azərbaycan türklərindən. Amma hal-hazırki seçki kampaniyasına qatılan Məhsud Pezeşkiyan birbaşa məhz o türk kimliyi ilə kampaniyaya girib. Hətta Azərbaycan türkündən də çox, belə deyək, türk kimliyi ilə girir kampaniyaya və indi yox. Təbrizin millətvəkili olanda parlamentdəki, İran parlamentindəki çıxışları ilə. Yəni, bir var ki, indi seçki kampaniyasıdır, adamların ürəyinə gələ bilər ki, Təbrizi Ərdəbili tərpətməkdən ötürü, Cənubi Azərbaycanı tərpətməkdən ötürü gedib orada bir-iki dənə şeir deyib, Azərbaycan mahnısı oxudub mitinglərində elə deyil. Bu adam dönəm-dönəb Təbrizin millətvəkili olub, Təbriz Universitetinin deməli rektoru olub. Və bu parlamentdə lazım olanda, söhbət düşəndə bu milli hüquqlarla bağlı Azərbaycan türklərinin hüquqlarından danışmış adamdır. Yəni bu, İranın daxilində o çox saylı, indi 30 milyon, 40 milyon, mən dəqiq deyə bilmirəm. Biraz əvvəl istinad elədim ki, vaxtı ilə İranın xarici işlər naziri olmuş vilayəti Türkiyə səfərində 40% sözünü işlətmişdi. Ki, İran əhalisinin 40%-i türk dilində danışır. Deməli, bu qədər böyük bir təbəqədən söhbət gedir. Bu təbəqəni siyasi prosesə cəlb edir. Əlbəttə ki, etnik azərbaycanlıların çoxusu rejimi ümumiyyətlə istəmirlər. Oradan gözləntiləri yoxdur. Yəqin ki, seçkiləri bir çoxları boykot eləyəcək, gözləntiləri yoxdur. Və təbii ki, bu şəkildə həqiqətən də milli hüquqlar İranda tam təmin oluna bilməz. Amma bu prosesin legallaşması, yəni Azərbaycan türklərinin milli varlıqlarını açıq meydanlarda səsləndirməsi, o seçki mitinglərində milli şuarlar, milli mahnılar, marşlar səsləndirilə bilməsi həm azərbaycanlıların konstitusion hüquqlarının təmin olunması baxımından yeni bir mərhələ yaradır. Baxın, o cin putulkadan deyirlər çıxdı, daha geri qaytarmaq olmur. Bu yeni bir mərhələ yaradır. Əlbəttə ki, Məhsud Pezeşkiyan məlumat üçün deyib ki, dissident filan deyil. Bu, ali dini liderə çox bağlı adamdır. Ən azı çıxışlarının hamısında az qala elə onunla başlayıb, onunla qutarır çıxışlarını. Yəni, bu, Əli Xamneyiyə bağlı adamdır, ona qarşı deyil. Amma bu, daha açıq şəkildə ritorikanı,
türkləşdirdi, azərbaycanlaşdırdı və islahatçılarla azərbaycanlıların arasında bir ortaq məxrəc yaratdı. Bilirsiniz, çox belə paradoksal bir haldır ki, İranda islahatçı qanadın içində farslar ağırlıq təşkil edir. İndi bu nə ilə izah olunur, mən onun üzərinə keçmək istəmirəm, o mövzuları, detallarına keçmək istəmirəm. Amma indi elə bir vəziyyət yaranıb ki, bir Azərbaycan türkü çıxıb namizəd kimi, həm də islahatçı kimliyi var. Deməli, islahatçı kimliyi ilə azərbaycanlı kimliyini qovuşdurub və İran əhalisinin hətta seçilməsə belə favorit namizədlərdən biri belə bir adam olacaq. Və deməli, bu İran siyasətində həm islahatçılığın, həm də azərbaycançılığın reanimasiyası olacaq. Yəni, bunu yeni bir səviyyəyə qaldıracaq. Legitimləşdirəcək bu prosesi. Ona görə də minimum halda bu baş verəcək. Maksimum halda əgər o seçkiləri qazanmış olsa, əlbəttə ki, İranda müəyyən bir ciddi dəyişikliklərdən söhbət gedə bilər.